Quran və sünnə cəmiyyətə xidmət, başqalarına kömək haqda bizə nə deyir? Həm Quran, həm də sünnəyə nəzər yetirsək, örnək kimi verilən bizdən əvvəlki insanların həyatına baxsaq, bir həyat prinsipinin olduğunu görə bilərik. Bizim Allah Təalanın yaratdıqlarına olan münasibətimiz, davranışımız Allahın bizə olan münasibətini göstərir. İnsanlara, əslində tək insanlara da deyil, hətta heyvanlara olan münasibətimiz Allahın bizə göstərəcəyi münasibətin bir işarəsidir. Məsələn, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin bizə öyrətdiyi kimi, əgər biz insanlarla mərhəmətli davransaq, o zaman Allah da bizə rəhm edəcək. Və yenə Peyğəmbərimiz bizə bu davranışın əksini də deyir. İnsanlara qarşı rəhimli olmayan biri Allahın mərhəmətindən uzaq olacaq. Üzərindən çox zaman keçsə də bizə təsirli dərs verən bir hadisəni yada salaq. Bilirik ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin dövründə onun xanımı, möminlərin anası Ayşə radiyallahu anhə münafiqlər tərəfindən zinada ittiham olunmuşdu. Bu zaman onun atası Əbu Bəkir radiyallahu anhu qızını təqsirləndirən insanlardan birinin qohumu olduğunu öyrəndi. Həmin insan təkcə qohum deyil, eyni zamanda Əbu Bəkirin maddi cəhətdən yardım etdiyi bir şəxs idi. Təsəvvür edin, sizin təkcə qonşunuz, yaxud dostunuz deyil, həm də əl tutduğunuz, maddi yardım etdiyiniz qohumunuz belə, qızınız haqda çox pis şayə yayan, qızınıza şər böhtən atan insanlardan biridir. Bəs bunun qarşılığında Əbu Bəkir radiyallahu anhu nə etdi? Gedib qisasını almadı, sadəcə maddi yardımını geri çəkdi. Biz özümüzü onun yerində təsəvvür etsək, görəsən belə vəziyyətdə necə reaksiya verərdik? Onun etdiyi yeganə şey maddi yardımı dayandırmaq oldu. Və bu hadisə ilə əlaqədar Allah Təala ayə nazil etdi və bu ayə bizim üçün əbədi bir dərs hesab olunur. Allah Təala bu ayə ilə bizlərə, həmçinin Əbu Bəkir radiyallahu anhu dedi ki, qoy onları əff edib bağışlasınlar. Budur Allahın dediyi, qoy onları əff edib bağışlasınlar. Gəlin bu haqda biraz düşünək. İnsanlara qarşı rəhimdə olmaqda bizə mani olan şey nədir? İnsanlara yardım etməkdə bizə mani olan nədir? Bəs insanları bağışlamaqda bizə mani olan nədir? Çox vaxt düşünürük ki, onlar mənim bağışlamağıma layiq deyillər. Bu söz hamımıza tanış gəlir, elə deyilmi? O şəxs, yaxud bu şəxs mənim bağışlamağıma, bu səxavətimə layiq deyil. Ancaq çox maraqlıdır ki, Allah bu ayədə tamamilə fərqli bir görüş təqdim edir. Allah Teala Əbu Bəkir radiyallahu anhuya bu şəxsi bağışlanmağa layiq olduğu üçün əf etsin demir. Allah Teala başqa bir şey deyir. O deyir ki, Ələ tuhibbuna ən yəxfirallahu ləkum. Məyər siz Allahın sizi bağışlamasını istəmirsinizmi? Bu, hadisəyə fərqli yanaşmadır. Və Allah Əbu Bəkirə Allahın ona necə münasibət göstərməsini istəyirsə, qohumu ilə o tərzdə davranmasını deyir. Bu, hadisələri fərqli baxmaqdır. Çünki adətən insanlarla olan münasibətimizi mən və sən arasındakı sövdələşmə prinsipinə əsasən tənzimləyirik. Mən sənin üçün edirəm, sən də mənim üçün edərsən. Məcazi mənada desək, mən sənin kürəyini qaşıyıram, sən də mənim. Ancaq İslam dini bizə tamamilə fərqli bir yanaşma öyrətdi. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bizə daha fərqli davranış göstərdi. Və bu, mən sənə kömək edirəm ki, Allah da mənə kömək etsin prinsipidir. Müştəri xidmətlərində işləyən biri bu prinsipi lap əvvəldən öyrənir. Belə ki, hər şeydən əvvəl müştəri hər zaman haqlıdır. Müştəri təmsilçi ilə nə qədər kobud olur olsun, təmsilçi mehriban tərzdə danışmalıdır. O gülərüz, nəzakətli olmalıdır. Bəs bunun səbəbi nədir görəsən? Çünki orada işləyənlər ayın sonunda maaşlarını almaq istəyirlər. Bu qədər sadə. Səbəb o deyil ki, müştəri onlara ödəniş edəcək. Xeyr, onlara maaşı müdür ödəyəcək. Onlar müştəri ilə ona görə mehriban davranmırlar ki, müştəridən nəsə alacaqlar. Bu xoş rəftarın səbəbi müdir tərəfindən ediləcək ödənişdir. Mükafatı müdür verəcək. Və əgər müştəriyə qarşı mehriban davranmasalar, ya işdən qovulacaqlar, ya da maaşlarından tutulacaq. Və şübhəsiz ki, Allah Teala bütün bənzətmələrdən üstündür. Allah bizimlə ən yaxşı sövdələşməni edir. O bizə nə olur olsun, hər bir canlıya qarşı rəhimli olmağımızı buyurur. Və biz də insanlara əl tutmalı, yardım etməliyik. Onlardan qarşılıq gözləmək düşüncəsi ilə yox, Allahın da bizə yardım edəcəyi düşüncəsi ilə. Və sövdələşmə mən və məxluqlar arasında deyil, mən və Yaradan arasında olmalıdır. İnsanlara yardım edəndə onlardan qarşılıq gözləmə. Köməyinin mükafatını Allah Təaladan istə. İslamın bizə öyrətdiyi yardımlaşma, cəmiyyətə xidmət anlayışı budur.
Kiminsə əlindən tutanda, kiməsə kömək edəndə ümid etməliyik ki, bu Allah Təala tərəfindən mükafatlandırılacaq. Bəs bu ayə nazil olanda Əbu Bəkr radiyallahu anhu nə etdi? O nəyin ki, maddi yardıma davam etdi? Hətta bu yardımı artırdı. Bəs o bunu niyə etdi? O bunu necə edə bilərdi? Çünki bu sövdələşmə, bu münasibət onunla qohumu arasında deyil, onunla Allah arasındaydı. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.